Bir vəhdə ki, 2 gün sonra bilsə neftçi yığılmalı idi. Baş məhcidi yoxdur. Kim çıxardacaq neftçini? 2 gün sonra neftçi yığılmalı idi. Baş məhcidi yoxdur. Və bu sene nəyi xatırladırmı? Ümumiyyətlə sənin danışdıqlarının birisidir. So, son son mövsüm nərəyə konfun gəlmişdi? Bax, əgər yadındadsa, ötən mövsüm eyni mənzərə idi. Komanda məşqə gəlir, yığılışır, məhcid yoxdur. Digər tərəfdən, əgər yadındadsa, təxminən elə 1 il əvvəl biz Dedik ki, komanda danışanda deyirdi ki, bu adam son 11 ildə 16 komanda dəyişib, 1 ildən çox heç yerdə işdəmir, tez-tez komanda dəyişilinə gedir. Nəticələr deyim onlar yoxdur, falandır, beş məkandır. Və nə oldu? 1 ildən sonra necə gətirmişdilər, sələ də yola saldılar İlkampı. Üstən mən həmişə şey deyirəm, mütəxəssisin işi diaqnoz qoymaqdır. Prognoz vermək deyil. Biz diaqnoz verə bilərik. Baxırıq CV-sinə deyirik ki, bax bu, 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 bu məscil böy etmələ uyğun deyil. Ola bilər gəlib nəticə versin. Amma biz yenə də deyirəm, diaqnoz qoymalıyıq. Bu gün bəli, sən bildiklərini danışırsan, mən bildiklərimi danışıram. Ola bilər ki, Sərgen Yalçın gəlsin, heç kim gözləmədiyi halda çempion olsun, Çempion Liqasının qrupuna düşsün. Asalətə bu gün biz onu iddiə edə bilmərik də. Yəni bəli. bunu iddiə etmək olmaz. Çünki bunu iddiə etmə doğru deyil. Biz əsaslandırırıq, danışırıq, futbolda həmçəf fors majorlara, gözlənilməz hadisələr yer var. Amma ümumən, əgər məntiqə əsaslanıb deyiriksə, sən də sadaladın, mən də sadaladım və bu gün belə görünür ki, Sərğan Yalçın bir az uğurlu seçim deyil. Bu gün məsələn, Vernudub müsahirə olunsaydı, mən deyərdim ki, o alandan bir iş gözləyirəm. Məsələn, Qriqarçu müzakirə olunsaydı, əcnəbilərdən deyərdi ki, bir iş gözləyirik. Sərğan Yalçın daha çox avansiro oxşur. Daha çox Ə, Azərbaycan futbolunda test izras gəldiyimiz, o ada düşkünlük mü deyim, reklam mü deyim. Hə, reklam baxımından super, mükəmməl. Bütün Türkiyə bəlkə bir sezon Neftçidən danışacaq, çünki necə ki Rusiya mətbuatı həmişə Murad Musayevə diqqət mərkəzində saxlayır. Eynilən də bəlkə daha böyük, daha ə, tirajlı formada Sərğan Yalçın diqqət mərkəzində olacaq və Bilavasdə onunla yanaşı Neftçi klubu.